Gömrük Komitəsinin əməkdaşı küllü miqdarda rüşvətə görə həbs edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Dövlət Gömrük Komitəsinin Mərkəzi Gömrük Ekspertiza İdarəsinin ekspert vəzifəsində işləyən Aslan Bayramovun qanunsuz əməlləri barədə həmin komitədən daxil olmuş məlumat əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində cinayət işi başlanıb.